Hammam xutbəsinin şərhini davam etdiririk və müqəddimə olaraq bir məsələyə işarə eləmək istəyirəm. Adətən bildiyiniz kimi müharibələrdə, döyüşlərdə müəyyən yüksəkliklərin fəth olunması çox önəmlidir. Döyüşün müqəddəratını həll edir. Cihad daxili mübarizə də belədir. İnsan ruhunda da müəyyən yüksəkliklər var. İnsan onlara nəzarət eləsə, bir çox başqa yerlərə də nəzarət edə bilər. Ruhda bir yüksəklik var ki, biz ona az diqqət edirik. Əl-əl-əs-salam bu xütbədə ona işarə edir. O yüksəklik dediyimiz şey nədir? Mahiyyəti nədən ibarətdir? İnsan həmişə bir şeyi düşünməlidir ki, onun üçün mühüm olan nədir? Biz bu yüksəkliyi fəth edə bilsək, özümüzə nəzarət asanlaşır. Bilirsiniz, əmələ çatanda nəzarət çətindir, çətinləşir. Əməl nəticədir. Nəyə önəm veririk, nəyə önəm vermirik? Bu əməldə özünü qaçılmaz olaraq göstərir. Amma yanaşmanı dəyişmək nisbətən rahatdır. Biz yanaşmamızı rahat dəyişə bilərik, nəinki əməl və rəftarımızı. Namaza dayanan zaman hansısa fikir beynivə gəlirsə, deməli sən ki, bu mühüm deyil. Hal-hazırda ümumiyyətlə mühüm deyil, əhəmiyyətli deyil. Allah mühümdür. İndi mühüm olan budur ki, deyirəm Allahu Əkbər. Bunu insan özünə mütəmadi olaraq təlqin eləsin. Bizim üçün mühüm olan nədirsə bizim mahiyyətimiz odur. Bizim üçün əhəmiyyətli olan şeylərdən ibarətik. Dilləri adamı şeytan aldadır, dünya aldadır. Nə mənada aldadır? Aldatmağı bundan ibarətdir ki, mühüm olmayan şeyi mühüm göstərir, mühüm şeyləri önəmsiz. Sadəcə bundan başlayaq ki, işi başlayanda deyək ki, bu çox mühüm deyil ha. Onda rahat olur insan. İnsan daha dəqiq iş görür. Çünki stres olmur insandakı, olum-ölüm məsələsi kimi olmur. Əhəmiyyətsiz şeylərə aiddir bu. Yaxşı işləri də görəndə, yaxşı işdən öncə özünə xatırlat ki, bu çox mühüm işdir ya, vacib budur, vacib məsələ budur. Namazdan əvvəl Allahu Əkbər deməmişdən qabaq, bir saniyə deyən ki, günün ən mühüm işini görürəm indi. Ondan sonra deyən Allahu Əkbər. Namazın özündən mühümdür, bax bu əvvəlki sözün, fikrin. Çünki mən namaz qılıram, bu namaz əmudu dindir, dinin sütunudur. Mənim müqəddəratım, kimliyim bundan asılıdır. Quranda bir neçə dənə vay var, biri də namaz qılanlaradır. Vaylun lil musallin, vay olsun namaz qılanların halına. Hansı namaz qılanlar? Əllədinəhum an salatihim sahun, namaza əhəmiyyətsiz baxan. Gördünüz, məsələ namazı qılmaqda deyil, məsələ əməldə deyil, məsələ əmələ yanaşmaqdadır. Namaz nə qədər önəmlidir sənin üçün? Hesab bunun üzərindədir. Allah da vurur, çıxır, hesablayır, sənin şəxsiyyətinə və qiymət verəndə namazının sayına, orucunun sayına uyğun qiymət vermir. Nələr sənin üçün önəmlidir, ona uyğun sənə dəyər verir, qiymət verir. Allah buyurur, izzət və cəlalıma and olsun, bəndəm günah eləyə-eləyə məndən utansa, həmin anda bağışlayıram. Həmin anda. Tövbə edəcək, yanaşması mühümdür mənim üçün, əməldən mühümdür. Gələk çıxaq Həzrət Əlinin xütbəsinə buyurur ki, yumsi və həmmuhu şükr və yusbihu və həmmuhu zikr. Möminlərdən danışır. Buyurur ki, gecə gəlir çatır, günü axşam eləyir, günü gecə eləyir, yəni günü keçir. Axşam əsas himməti, əsas halı şükür halıdır. Gecə belədir. Səhər də və yusbihu, yəni səhəri açır, əsas işi, əsas qayğısı, önəm verdiyi şey Allahı yad eləməkdir, zikirdir. Və bu iki haldadır, bu iki haldadır. Nə nurani insandır bu insan, nə gözəl insandır. Bu insan bizi ilə eyni aləmdə yaşamır. Cismi bizləndir, ruhu başqa yerdədir bu insan. Bu insanın heç kəslə işi yoxdur. Başı o qədər şükrə və zikrə qarışıb. Zikir təsbih götürüb nəsə demək deyil, zikir yad eləməkdir. Adam sevdiyini yad eləyər. Sevdiyini. Gecə şükür edirsən, sevirsən də Allah. Allahla eşq edirsən, keyf edirsən ki, ilahim, sən varsan, mən varam, bəsdir. Qalan şey haşiyədir. Bu halda yatan adam ki, ləzzət alır da Allahın varlığından. Səhər duran kimi birinci fikir Allah. Bunu istəyir Allah bizdən.
mən varam, Allahım var, həmişə onunlayam, kifayətdir. İnanın, insan adlı varlığın toy bayram etməsində bu kifayətdir. Qalan şeyləri şeytan böyüdür. Sonra nə buyurur? Buyurur ki, yəbitu həzərən, qorxu içində yatır, nigaran. Və yusbihu fərixən, səhər isə şad halda durur. Səhər şad halda olur. Günü şadlığla başlayır. İndi izah eləyəcəm, niyə gecə narahatdır, səhər şad. Gün necə başlayır? Hərdən verilişlərə deyilər, günümüzə ən pozitiv başlayaq. Əslində, özü xarab edir adamın gününü. Ora çıxartdığı adamlarla, o söhbətlərlə. Pozitivlik deyil, pozitivliyin gün nədən başlanır, Həzrət Əli bəyan edir. Bəyan edir ki, insanın ruhunun bayramı, şadlığı dərindir, ruhu qədər dərindir. Ona görə deyir ki, yalancı şadlıqlarla ruhunuzu doldurmayın ki, qab dolur sonra həqiqi şadlığa sevincə yer qalmır. Mənəvi sevinclərin də bəzisi yanlışdır. Bəziləri deyir ki, Allah məni bağışlasın. Vəssalam. Bir sözünə inəməsidir. Bağışla, sənlə da işim yoxdur la. Mənlə sənki qutardı. Bir dənə mənə əmin elə, bir dənə Cəbrayıldan, Əzrail yox. Qalan nə mələk göndərsən, göndər. Mənə xəbər versin ki, mən bağışlanmışam. Mən bağışlanmışam, sənin əlindən xilas olun, mən gedim həyatımı yaşayayım, mənim səninlə bir işim yoxdur. Bu mənəvi sevinc də yanlışdır, bizim sevincimizdir bu. Bəzi adamlar yaxşı iş görəndə o qədər şad olur ki, Allahı da yaddan çıxardır. Allahla danışmaq həvəsi də qalmır. Gecə niyə nigarandı? Gecə nigarandı ki, görəsən gecənin münacatı mənə qismət olacaq ya yox? Dərdə bax. Görəsən yatıb qalmayacaq ki, səhər ki durur münacat eləyir, yadına düşür Allah sevinir buna görə, şad olur. Nəyə narahatdır? Həzirən limə xuzirə minəl qiflə. Deyir, gün ərzində qəflətə düşüb, qəflətə düşdüyü anlar üçün narahatdır. Fərixən bimə əsabə minəl fəzli və rəhmə. Nəyə sevinir? Özünə görə narahatdır öz eyblərinə. Nəyə şad olur? Allahın fəzlinə, rəhmətinə. Göz Allahın fəzlinə sataşanda görür, o qədər sonsuzdur ki, bütün qəmlərini dağıda bilir bunu. Adam həmişə özündən narahat olub, Allahın fəzlindən şad olmalıdır. Eyni zamanda bu iki halda olmalıdır. Bu adamların qorxuları da pozitivdir. Stres gətirən qorxu deyil. Həzrət Əli əleyhissalam buyurur ki, məhəbbət əhlinin qorxusu məşuqun gözündən düşməkdir. Bu qorxuda stres yoxdur. Bu qorxu özü keyfdir. Yəni, birdən eşqinə yaxşı cavab verə bilmərəm. Aşiqlərin qorxusudur. Eşqdə qorxu olmasa yalancı eşqdir. Şükr alında yat ki, zikr alında dura biləsən. Duran kimi Allah yadına düşsün. Mühim olan bu şeylərdir.